Salam əziz dostlar, mən Murad Musayev sizləri YouTube kanalımda salamlayıram. Səhifəmə abunə olun, bəyənin və rəy bölməsində öz suallarınızı yaza bilərsiniz, mən də cavablandıracağım. Bugün sizlərlə toy haqqında istərdim danışam. Toy oxumaq üçün nə etmək lazımdır? Artıq illərdir ki, gözəl səsi olan, istedadı olan gənclər mənə müraciət edirlər. Bunların arasında orta musiqi təhsili olanlar da var, ali musiqi təhsili olanlar da var ki, İncəsənət Universitetini bitiriblər, konservatoriyanı bitiriblər, Bakı Musiqi Akademiyasını bitiriblər, amma toya gedə bilmirlər, repertuarları yoxdur, məşq etməyə yerləri yoxdur. Əziz gənclər, toyun öz oxumaq qaydası var. Toy oxumaq üçün orta musiqi təhsilinə, ali musiqi təhsilinə ehtiyac yoxdur. Mənim yanıma hazırlığa gələn tələbələrə toy repertuarımı təqdim edirəm, örgədirəm. Tələbə ümumi repertuarı örgəndiyidən sonra özümlə birlikdə toylara aparıram. Həm toyda oxuyurlar, həm də təcrübə toplayırlar. Ümumi toy repertuarın örgənmək üçün 4 ay, 6 ay, 1 ilə qədər vaxt tələb edir. Təqdim etdiyim toy repertuarını örgənən gənclər həm Bakı şəhərində, həm də Respublikamızın istənilən bir bölgəsində sərbəst şəkildə toy oxuya bilərlər. Kim toy oxumaq istəyirsə, gözəl səsi varsa, istedadı varsa mənə müraciət edə bilər. Mən də böyük bir məmnuniyyətlə həmən gənci örgədə bilərəm. Təşəkkür edirəm, çox sağ olun. Səhifəmə abunə olun, bəyənin və rəy bölməsində öz suallarınızı yazın, mən də cavablandıracağım.